Qazax rayonunda 2009-cu il təvəllüdlü Vüsal şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı Məmmədə xəsarət yetirib. Hadisə ötən ilin sentyabrın 29-unda Qazax rayonunun Xanlıqlar kəndi ərazisində baş verib. Vüsal kənd ərazisində olan ağaclıq ərazidə 2008-ci il təvəllüdlü Məmmədin təşəbbüsü ilə şəxsi münasibətlər zəminində mübahisə edib. Aralarında yaranmış mübahisə zamanı Vüsal onu döyməsi səbəbindən yaşadığı evdən götürdüyü bıçaqla Məmmədə 2 dəfə vurub. Hadisəni törədən Vüsalın barəsində Cinayət Məcəlləsinin 126.1 qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət iş üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Vüsal ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, əvvəllər Məmmədlə birlikdə məşqə gedib, daha sonra isə o məşqdən ayrılıb. Bir müddət sonra Məmmədlə aramızda mübahisə yarandı. Bir-birimizə qarşı nalayiq ifadələr işlətdik. Həmin müddətdən bir neçə ay sonra Məmməd TikTok sosial şəbəkəsində canlı yayım açdı. Mən də bu məşq yoldaşı kimi Məmmədin canlı yayımına baxdım. Canlı yayım zamanı yenə Məmmədlə aramızda mübahisə baş verdi. Bu mübahisədən sonra müxtəlif adamlardan Məmmədin məni öldürəcəyi barədə söz-söhbət yaydığını eşitdim. Mən bu məsələyə aydınlıq gətirmək üçün Məmmədlə görüşdüm. Görüş zamanı Məmmədlə yenidən mübahisə etdik. Məmməd mənə söyüş söyüb boğazımdan tutdu. Mən də üzərimdəki bıçağı çıxararaq Məmmədi vurdum. Daha sonra kömək gəlməyəcəyi təqdirdə kömək etmək üçün bir qədər Məmmədin yanında dayandım. Lakin tanımadığım şəxslər səs-küyə gələrək mənə getməyimi dedilər. Mən də evə getdim. Hadisəni törətdiyim bıçağı isə arxa atdım deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs bildirib ki, Məmmədin onu öldürəcəyi deməsini başqa-başqa adamlardan eşidib, həmin şəxslərin aydınlaşması üçün onunla görüşüb. Məmməd mənə zəng etdiyi zaman biz məsələni aydınlaşdırmaq üçün görüşmək qərarına gəldik. Yaşadığımız ərazidə sahibsiz itlər çox olduğu üçün bıçağı küçə itlərindən qorunmaq məqsədi ilə üzərimdə götürmüşəm. Ona görə də bıçağı Məmmədi vurmaq məqsədi ilə götürməmişəm, sadəcə qorxutmaq istəmişəm. Görüş zamanı birinci Məmməd mənə qarşı nalayiq ifadələr işlətdi və sinəmdən yumruqla vurdu. Sonra isə əli ilə boğazımdan tutdum. Mən də Məmmədin bir kürək, biri isə sinə nahiyəsinə olmaqla 2 bıçaq zərbəsi vurdum. Məmmədə xəsarət yetirdikdən sonra yanında dayandım. Xəsarət yetirdikdən sonra Məmməd qışqırdığı üçün tanımadığım şəxslər yanımıza gəldi və mənə getməyimi dedilər. Xəsarət yetirən zaman Məmmədlə məndən başqa hadisə yerində heç kim olmayıb. Törətdiyim əməldən peşmanam deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş Məmmədin sözlərinə görə əvvəllər birlikdə Vüsalla məşq edib, lakin qolu qırıldığı üçün sonradan məşqi dayandırıb. Mən isə məşqə davam etmişəm. Bir müddət sonra TikTok sosial şəbəkəsində canlı yayım açdım. Vüsal da mənim yayımıma qoşuldu. Canlı yayım zamanı Vüsalın qolumun qırılması ilə bağlı zarafat etdiyi üçün aramızda mübahisə yarandı. Canlı yayım bitdikdən sonra Vüsal mənə WhatsApp proqramı vasitəsilə yazaraq mübahisəni aydınlaşdırmaq üçün görüşməyi təklif etdi. Mən də razılaşdım. Görüş zamanı biz bir-birimizə qarşı nalayiq ifadələr işlətdik. Daha sonra mən Vüsala əl qol attım. Vüsal isə məni bıçaqla vurdu deyə Məmməd ifadəsində göstərib. Məmməd qeyd edib ki, Vüsalın qoluna necə qırılmasını soruşaraq zarafat edib. Vüsal da canlı yayın bitdikdən sonra mənə yazdı. Vüsal yaranmış söz-söhbəti aydınlaşdırmaq üçün görüşməyi təklif etdi. Mən də razılaşdım. Vüsalla görüşməyə gedərkən üzərimdə bıçaq olmayıb. Mən özüm tək getmişəm. Görüş zamanı aramızda
sözlü mübahisə yarandı. Bir-birimizə qarşı nalayiq ifadələr işlətdik. Daha sonra mən bir dəfə Vüsalın sinəsindən yumruqla vurdum, boğazından əlim ilə tutdum. Vüsal da həmin vaxt bıçaqla mənə xəsarət yetirdi. Vüsal mənə bir kürək, biri kürək, biri isə sinə nahiyəmdən olmaqla ardıcıl iki bıçaq zərbəsi xəsarəti yetirdi. Hadisədən sonra Vüsal yanımda dayandı. Həmin vaxt məni tanımadığım şəxslər avtomobillə xəstəxanaya apardılar. Təqsirləndirilən şəxslə barışmışam. Aramızda ədavət və ya düşmənçilik yoxdur. Ondan şikayətim yoxdur, deyə zərər çəkmiş şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Gəncə Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Vüsalın barəsində Cinayət Məcəlləsinin 70-ci şərti məhkum etmə maddəsi tətbiq edilib, ona 3 il sınaq müddəti olmaqla 3 il şərti cəza verilib.